Gürcistan'ın maliye polisi, Azerbaycan'ın sabiq baş prokuroru Zakir Qaralovun qardaşı Tahir Qaralovun və Accord Georgia şirkətinin çirkli pulların yuyulmasında və maliyyə maxinasiyalarında iştirakı ilə bağlı araşdırmalar aparacaq. Aktual TV xəbər verir ki, araşdırmalara səbəb Gürcistan vətəndaşı Emil Ocaqquliyevin şikayət ərcəsidir. Və maliyyə polisi indi çağıracaq, silistik yaparacaq və çağıracaq. Tahir Qaralovu və Accord Georgia'nın müdürü Mazahir Abdullayevi polisə. Çünki Tahir Qaralov hamı bilir, Gürcistan vətəndaşıdır və o adam Dmanisi rayonunda qabırsanlıqda, yəni başda şəkil çəkən idi. Və indi onun qardaşı sonradan, prokuror olandan sonra Zakir Qaralov, bu adam xeyli mülklər aldı. Neçə milyonluq Gürcistanda və indi mən müraciət elədim finans maliyyə polisinə, nədir ki, bu adam sənət versin, nə əsasında, nə pulla borusludur göstərməyə ki, nədir ki, legal pulla alıb bu mülkləri. Göstərənməsə bu adam, bu mülklər Gürcistan qanunvericiliyinlə konfiskasiya olunmalıdır bu adamın ona və devlətə verilməlidir bu mülklər. Emil Ocaqquliyev deyir ki, Accord Georgia şirkəti Tahir Qaralovun şirkətlərinə borc şəklində küllü miqdarda vəsait köçürüb. Tahir Qaralovun həmin borcları qaytarmamasına baxmayaraq, Accord Georgia şirkəti həmin borcları geri istəmir, üstəlik yenidən pul köçürməyə davam edirdi. Ona görə də finans polisinə şikayət elədim, nədir ki, araşdırsın bu məsələləri və Accord şirkətinə bu pulları Gürcistan dövləti iş götürür, Gürcistan dövlətindən işi nədir ki, yol düzəlsin, yol tenderləri. Buna dövlət bu pulları verir bu firmaya, nədir ki, yolu düzəlsin və maaşları versin. Bu adam keçən həftə aksiyada oldu Accord şirkətinə qarşı, burada göstərdilər Gürcistan televiziyaları da. Nədir ki, bu adam maaşları vermir. Aylarla işçiləri buraxır, neçələrlə davaları var məhkəmədə, çünki maaşlarla bağlı işçilər işlədir, maaşları vermir. Ha vaxt ki, bu pulları bu adam köçürür başqa xaricə, Tahir Qaralovun firmalarına iş görmək üçün. Emil Ocaqquliyevin verdiyi məlumata görə, onun şikayəti əsasında araşdırmaları Gürcistanın maliyyə polisi ilə bərabər maliyyə monitoring xidməti də aparacaq. Maliyyə polisi bugünlərdə Tahir Qaralovu və Accord Georgia'nın müdürünü Mazahir Abdullayevi ikisini de çağıracak, danıştırmak ki, nədir ki, bu pulları niyə sən ora köçürürsən, hava ki, devletin işini görürsən və vaxtında çatdıramırsan, deyirsən ki, pul yetmir, nə bilim, problemlarımız var, amma bu arada da xaricə köçürürsən bu pulları və Tahir Qaralovun firmalarına köçürürsən bu pulları. Və Tahir Qaralova sual olacaq o, nədir ki, bu mülkləri ki alıbsan, hansı pulla alıbsan bu mülkləri? Tasdıqlanmasa qanunla bu mülklər konfiskasiya olunmalıdır. Emil Ocaqquliyev Aktual TV-yə bildirdi ki, Azərbaycanın baş prokuroru Kamran Əliyevə yaxın günlərdə şikayət məktubu ilə müraciət edəcək. Accord şirkətinin 51% VPStat MMS-indir. Və təkcə 49% məsələ formal Zakir Qaralov öz qohumu Dəryəv Əliyevin adına forn edilib, nədir ki, Asmaq Dəryəv Əliyevin də, amma 51%, yəni 49% Zakir Qaralovun da, amma 51% VPStat MMS-indir. Yəni faktik olaraq VPStat MMS-in də pullarını oğurluyorlar və faktik bu yaxın vaxtlarda Gürcistanda firma bankrot olunacaq. Yəni, Accord Georgia bankrot olunacaq. Və bunu bilirlər. Zakir Qaralovun bu dəqiqənin özündə də qoyduğu müdür Burhan Hamidov, onun mavinləri Anar Mamedov, Yaşar Səfərov, bunları dəfələrlə Gürcistan məhkəməsi də çağırır məhkəməyə. Məhkəmə belə bir qərar da çıxardıb. Nədir ki, bu adamlar məhkəmə olanda Gürcistanda polisə müraciət edib məhkəmə ki, polis gücündən tutub bunları məhkəməyə gətirir. Gizlənirlər, məhkəmələrə gəlmirlər. Yəni, bunlar belə maşinik adamlardırlar. Ona görə də artıq vaxtı ki, həm VPStat MMS-in sahibləri işi də bunu və bunlar bu oğurluğu pul ağartdığına görə, oğurluqlar elədiyinə görə qanun çərçivəsində, qanun qarşısında cavab verələr.